Hörmətli cənab baş direktor, hörmətli qonaqlar, xanımlar və cənablar, ilk növbədə sizin hamınızı Azərbaycanda səmimiyyətlə salamlayıram. Azərbaycana xoş gəlmişsiniz. İSESCO-nun baş konferansının 12-ci sessiyasının Bakıda keçirilməsi ölkəmiz üçün əlamətdar hadisədir. Çox şadam ki, bu tədbir Bakıda keçirilir, Azərbaycanda keçirilir. Əminəm ki, qonaqlar ölkəmizin keçmişi ilə, reallıqları ilə tanış olmaq üçün gözəl imkanlar əldə edəcəklər. İSESCO dünya miqyasında son illər ərzində çox önəmli beynəlxalq təşkilata çevrilibdir. İSESCO-nun əsas vəzifəsi İslam aləmində elmin, təhsilin inkişafıdır. İslam aləminin zəngin mədəni irsinin qorunmasıdır və bu sahədə İSESCO çox böyük uğurlara nail olubdur. Eyni zamanda bugün dünya miqyasında beynəlxalq təşkilatlar arasında da İSESCO-nun öz yeri var və qeyd etdiyim kimi son illər ərzində baş direktor cənab Əl-Tüveycrinin rəhbərliyi ilə İSESCO dünya miqyasında çox önəmli və böyük nüfuza malik olan təşkilata çevrilibdir. Biz Azərbaycanda daim çalışırıq ki, İSESCO-nun nüfuzu daha da artsın və Azərbaycan İSESCO-nun fəal üzvlərindən biridir. Bizim bir çox Bakıda keçirilmiş tədbirlərdə İSESCO təmsil olunur, cənab Əl-Tüveycri Azərbaycana tez-tez səfərlər edir. İSESCO-nun dəstəyi ilə 2009-cu ildə Bakı şəhəri İslam mədəniyyətinin paytaxtı elan edilmişdir. 2018-ci ildə isə bu şərəfli ada digər bizim qədim şəhərimiz Naxçıvan şəhəri layiq görülür. Bu İSESCO tərəfindən Azərbaycana, Azərbaycan mədəniyyətinə və bugün Azərbaycanın İslam aləmində oynadığı rola verilən yüksək qiymətdir. Onu da qeyd etmək istəyirəm ki, yaxın zamanlarda Bakıda İSESCO-nun regional mərkəzi yaradılacaq. Azərbaycan dövləti bu mərkəzin yaradılması üçün bütün lazımı tədbirləri görür. Və bu mərkəz, əminəm ki, öz fəaliyyəti ilə həm regionda, həm ümumiyyətcə İslam aləmində humanitar əməkdaşlığın dərinləşdirilməsi üçün, İslam həmrəyliyinin gücləndirilməsi üçün fəal rol oynayacaqdır. İSESCO Azərbaycanı daima dəstəkləyir. Xüsusilə Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli işində İSESCO daim Azərbaycan mövqeyini, yəni haqq ədaləti açıq şəkildə dəstəkləyir. Cənab Əl-Tüveycrinin çoxsaylı çıxışlarında bu məsələlə bağlı bir mənalı mövqe nümayiş etdirilir və buna görə də biz İSESCO-ya minnətdarıq, bütün müsəlman aləminə minnətdarıq. Bildiyiniz kimi, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi uzun illərdir ki, öz həllini tapmır. Uzun illərdir ki, Azərbaycan erməni işğalından əziyyət çəkir. Beynəlxalq birlik tərəfindən tanınmış ərazimizin 20% erməni işğalı altındadır. Bu işğal nəticəsində 1 milyondan artıq azərbaycanlı öz doğma torpağında qaçqın, köçkün vəziyyətinə düşmüşdür. Xalqımıza qarşı ermənilər tərəfindən etnik təmizləmə siyasəti aparılmışdır. Ermənilər Xocalı şəhərində Xocalı soyqırımını törətmişlər. Bugün ondan çox ölkə Xocalı soyqırımını soyqırım kimi tanıyır. Ermənistan bütün beynəlxalq hüquq normalarını köpücəsində pozur. Münaqişə ilə bağlı BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsi vardır ki, burada erməni silahlı qüvvələrinin Azərbaycan torpaqlarından dərhal və qeyd şərtsiz çıxarılması tələb edilir.
20 ildən çoxdur ki, Ermənistan bu qətnamələrə məhəl qoymur. Digər beynəlxalq təşkilatlar, o cümlədən İslam Əməkdaşlıq Təşkilatı, Qoşulmama Hərəkəti, ATƏT, Avropa Şurası Parlament Assambleyası da oxşar qərar və qətnamələr qəbul etmişlər. Yəni, beynəlxalq hüquq tam şəkildə Azərbaycan mövqeyini dəstəkləyir. Eyni zamanda tarixi ədalət də bizim tərəfimizdədir. Çünki Dağlı Qarabağ əzəli Azərbaycan torpağıdır. Əsrlər boyu Azərbaycan xalqı bu torpaqlarda yaşamışdır. Qarabağ sözü özü Azərbaycan mənşəlidir. Ona görə həm tarix, həm beynəlxalq hüquq ölkəmizin mövqeyini dəstəkləyir və bu münaqişə yalnız ölkələrin ərazi bütövlüyü, sərhədlərin toxunulmazlığı prinsipləri əsasında öz həllini tapa bilər. Onu da qeyd etməliyəm ki, ATƏT iki dəfə işğal edilmiş ərazilərə missiyalar göndərmişdir. Missiyaların mərzələri göstərir ki, işğal edilmiş torpaqlarda hər şey dağıdılıb. Bizim şəhərlərimiz, kəndlərimiz, tarixi, dini abidələrimiz, ermənilər işğal edilmiş torpaqlarda 10 məscidi dağıdıblar. Bu vəhşilikdir. Bu, İslam mədəniyyətinə qarşı terrorizmdir. İSESCO bir də qeyd etmək istəyirəm ki, daim bu məsələdə Azərbaycanın haqlı işini dəstəkləyir. Onu da qeyd etməliyəm ki, erməni terror təşkilatları 90-cı illərin əvvəllərində Azərbaycanda 30-dan çox terror aktı törətmişlər ki, bu terror aktların nəticəsində 2000-dən çox günahsız insan həlak olmuşdur. Biz dəfələrlə bəyan etmişik ki, terrorizmin nə milləti var, nə dini var. Əfsuslar olsun ki, son vaxtlar bəzi qərb dairələri, media nümayəndələri İslamı terrorla bağlamaq istəyirlər. Biz bu çirkin əməlləri qətiyyətlə pisləyirik. İslam sülh dinidir, mərhəmət dinidir, dostluq dinidir və biz Azərbaycanda İslam dəyərlərini dünyaya təqdim etmək üçün fəal iş aparırıq. Azərbaycan o ölkələrdəndir ki, dünyanın ən məşhur muzeyi olan Luvr muzeyində İslam bölməsinin təşkilində fəal rol oynamış, öz maliyyə töhfəsini vermişdir. Azərbaycan müsəlman aləmində birinci ölkədir ki, Vatikanda öz sərgisini nümayiş etdirə bilmişdir. Biz açıq şəkildə İslamofobiyaya qarşı mübarizə aparırıq. Ən yüksək səviyyədə, prezident səviyyəsində bəyanatlar verilir. İslamofobiya çox böyük təhlükədir, böyük ədalətsizlikdir və gələcəkdə sivilizasiya arası münaqişələrə gətirib çıxara bilər. Ona görə həm ölkə daxilində, həm xaricdə biz İslam mədəniyyətini təbliğ edirik. Azərbaycanın təşkilatçılığı ilə dünyanın inkişaf etmiş ölkələrində mütəmadi qaydada sərgilər, təqdimatlar, mədəni proqramlar təşkil edilir. Azərbaycan dinlər arası, millətlər arası əlaqələrin inkişafı üçün də fəal rol oynayır. Bizim təşəbbüsümüzlə Bakıda artıq bir neçə dəfə Beynəlxalq Humanitar Forumu keçirilmişdir. Üç dəfə Mədəniyyətlər Arası Diyalog Forumu keçirilmişdir. Dünya dinlərinin liderlərinin zirvə görüşü keçirilmişdir. Gələn il BMT-nin Sivilizasiyalar Alyansının Qlobal Forumu keçiriləcəkdir. Və qeyd etməliyəm ki, İSESCO bütün bu tədbirlərdə fəal iştirak edir.
Budur bizim dinler arası, medeniyetler arası münasibetlere tövbemiz. Bu yakınlarda Azerbaycan'da Beynalxalq Multikulturalizm Merkezi yaradılmıştır. Azerbaycan artık dünyada multikulturalizmin merkezi kimi tanınır. Heç vaxt Azerbaycan'da milli dini zeminde karşı durma olmamıştır ve eminim ki olmayacaktır. Ve biz tam eminiz ki multikulturalizmin güzel geleceği var. Sadece olarak bazı siyasetçiler, ictimai hadimler öz çıkışlarında daha da dikkatli olmalıdırlar. Çünkü multikulturalizmin alternatifi yoktur. Alternatif ayrı seçkiliktir, diskriminasiyadır, islamofobiyadır, ksenofobiyadır. Bu geleceğe aparan yol sayılabilmez. Ona göre biz bu bölgede öz siyasetimizle ve teşebbüslerimizle dinler arası münasebetlerinin güçlendirilmesi için çalışırız ve çalışacağız. Azerbaycan zengin tarihe malik olan bir ülkedir. Eminim ki qonaqlar Bakının qədim tarixi abideleri ile tanış olacaklar. Azerbaycan İslam həmrəliyinin güçlendirilmesi için fəal iş aparır. İslam değerlerinin müdafiyesi için beynəlxalq müstəvidə fəal iş aparır. Onu da qeyd etməliyəm ki, Azerbaycan gənc müstəqil dövlətdir. Cəmi 24 ildir ki, biz müstəqil dövlət kimi yaşayırıq. Və Sovet dövründə Azerbaycanda cəmi 17 məscid var idisə, bugün məscidlərin sayı 2000-dən çoxdur. Biz fəxr edirik ki, dünyanın ən qədim məscidlərindən biri 743-cü ildə tikilmiş Şamaxı məscidi Azerbaycanda yerləşir. Bu yaxınlarda məscid əsaslı şəkildə təmir edilibdir və bugün həm dini, həm memarlıq abidəsidir. Bu görə bu məsələlərdə əlbəttə ki, beynəlxalq təşkilatların, aparıcı siyasətçilərin rolu kifayət qədər böyükdür. Xüsusilə indiki şəraitdə, çox həssas vaxtda ki, əfsuslar olsun ki, dünyada münaqişələr daha da alovlanır, qarşıdurmalar daha da çoxalır və Azərbaycan öz tərəfindən çalışır ki, humanitar əməkdaşlıq risklərin azaldılmasına gətirib çıxarsın. İSESCO-nun bilavasitə məşğul olduğu sahələr də Azərbaycanda uğurla inkişaf edir. Qeyd etdiyim kimi bizim çox zəngin tarixi irsimiz var, qədim mədəniyyətimiz var. Bütün bizim mədəni abidələrimiz dövlət tərəfindən qorunur. Təhsilə böyük diqqət göstərilir. Azərbaycanda savadlılıq təxminən 100%-a çatıbdır. Elmin inkişafına böyük diqqət göstərilir. Elmin inkişafı üçün əsaslı işlər görülür, vəsait ayrılır. Elmin inkişaf fondu yaradılıbdır. Yeni texnologiyalar Azərbaycanda inkişaf edir. O cümlədən bir neçə il bundan əvvəl Azərbaycan o qədər də böyük olmayan dünyanın kosmik klubuna üzv olub. Azərbaycanda kosmik sənaye sürətlə inkişaf edir. Çünki hər bir ölkənin gələcəyi elmin, təhsilin səviyyəsindən asılıdır və gələcəkdə daha da böyük dərəcədə asılı olacaqdır. Çünki ölkələrin inkişafını şərtləndirən əsas yeni texnologiyalardır, innovasiyalardır, elmin inkişafıdır, təhsilin səviyyəsidir. Bu sahəyə biz çox böyük diqqət göstəririk. Hesab edirəm ki, Azərbaycanın əldə etdiyi təcrübə bəzi ölkələr üçün maraqlı ola bilər. Bu il Bakıda tarixdə ilk dəfə olaraq Avropa oyunları keçirilmişdir. Onu da qeyd etməliyəm ki, Avropa oyunları Azərbaycanda
Olimpiya oyunları səviyyəsində keçirilmişdir. 6000-dən çox idmançı, minlərlə qonaq ölkəmizə gəlmişdir. Və qısa müddət ərzində, cəmi 2 il yarım ərzində bütün hazırlıq işləri görüldü və bu oyunlar tarixə ən gözəl, ən mötəbər, yaxşı təşkil edilmiş oyunlar kimi daxil oldu. Və müsəlman ölkəsində birinci Avropa oyunlarının keçirilməsi hesab edirəm ki, sadəcə olaraq idman məsələsi deyil. Bu, eyni zamanda bizim, bax dediyim kimi, multikulturalizmə, dinlər arası, millətlər arası münasibətlərə verdiyimiz dəyərli töhfə olmuşdur. 2 ildən sonra isə 2017-ci ildə Bakıda İslam Həmrəli oyunları keçiriləcəkdir. Və cəmi 2 il ərzində həm Avropa oyunları, həm İslam Həmrəli oyunları Azərbaycanda keçiriləcəkdir. Bax, bu iki hadisə əslində Azərbaycanın hansı mövqələrə malik olduğunu əyani şəkildə göstərir. Biz 2008-ci ildə Bakı prosesinə təkan verdik. O vaxt Azərbaycanın təşəbbüsü ilə Bakıda keçirilmiş Avropa Şurasına üzv ölkələrin mədəniyyət nazirlərinin toplantısına biz İslam Əməkdaşlıq Təşkilatına üzv ölkələrin mədəniyyət nazirlərini dəvət etdik. Çünki Azərbaycan həm Avropa Şurasının, həm İslam Əməkdaşlıq Təşkilatının üzvüdür. Və bu birinci belə toplantı idi. Ondan sonra 2009-cu ildə İslam Əməkdaşlıq Təşkilatına üzv ölkələrin mədəniyyət nazirlərinin toplantısına biz Avropa Şurasından nazirləri dəvət etdik. Yəni, bu prosesə Bakı prosesi adı verilibdir və dünyada artıq Bakı prosesi özünə məxsus rol oynayır. Yəni, biz çalışırıq ki, bütün bu məsələlər tənzimlənsin, daha da böyük anlaşma olsun dünyada, qarşı durmaya yol verilməsin, insanlar rahat, sülh, əminəmanlıq şəraitində yaşasınlar. Və İSESCO-nun baş konfransının 12-ci sesiyasının Bakıda keçirilməsi də, qeyd etdiyim kimi, ölkəmiz üçün çox böyük hadisədir və əminəm ki, qonaqlar burada səmərəli işləyəcəklər və burada müzakirə olunan məsələlər gələcəkdə həm İslam həmrəliyini gücləndirəcək, humanitar sahədə görülən işlərə daha böyük təkan verəcək, eyni zamanda dünya miqyasında qarşılıqlı anlaşmanın dərinləşməsinə xidmət göstərəcəkdir. Mən çıxışımın sonunda bir daha Azərbaycan xalqının böyük dostu cənab Əl-Tüveycrinin fəaliyyətini xüsusilə qeyd etmək istəyirəm. Cənab Əl-Tüveycri həm İSESCO-nun rəhbəri kimi, həm ictimai xadim kimi çox böyük rol oynayır dünyada. Azərbaycanı dəstəkləyir və İSESCO-nun bu səviyyəyə qalxmasında onun xüsusi xidmətləri var. Mən istəyirəm, bax, bugünkü toplantıda qonaqların iştirakı ilə gözəl missiyanı icra edim. Cənab Əl-Tüveycri mənim sərəncamımla Azərbaycanın dövlət ordeni olan Dostluq ordeni ilə təltif edilibdir. Və istəyirəm, bugün özüm şəxsən bu toplantıda bu ordeni ona təqdim edirəm.